Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Son günlər intim videoları yayılan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin köməkçisi Polkovnik Zaur Mirzəyev vəzifəsindən azad edilib. Redaktor AS xəbər verir ki, bu barədə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov dünən müvafiq əmr imzalayıb. Əmrə əsasən, Zaur Mirzəyev xidmət zamanı yol verdiyi nöqsanlara görə işdən çıxarılıb. Bundan başqa, nazirin digər əmri ilə EFŞ-nin bir neçə qadın əməkdaşı da vəzifəsindən azad olunub. Əldə etdiyimiz məlumata görə, videodakı 3 qadından ikisi Dövlət Yanğından Mühafizə Xidmətində, digəri isə Nazirliyin əsas ofisində çalışıb. Xanımlar məzuniyyətdə olduqları üçün onların işdən çıxmaq barədə ərizələrinə evlərində qol çəkdirilib. Videodakı qadınlardan birinin həyat yoldaşının Dövlət Yanğından Mühafizə Xidmətində çalışdığı, artıq onun da işdən çıxmaq barədə ərizə yazdığı deyilir. Həmçinin intim videolarla bağlı artıq EFŞ-də daxili araşdırmalara başlanılıb. Nazir video görüntülərin sosial şəkildə necə yayılmasının ciddi şəkildə araşdırılıb, ona raport verilməsini tapşırıb.